Salam, hər vaxtınız xeyir olsun dəyərli izləcilər. Ümidvaram ki, yaxşısınız. Bizim bugünkü mövzumuz müxtəlif xalqlar, irqlər və dinlər dərsin izahı olacaq. Bildiyimiz kimi dünya üzrə müxtəlif xalqlar yaşayır və bunlar müxtəlif dinlərə, müxtəlif irqlərə və s. ayrılıb bölməkdədir. Sadəcə bu gün sizlərlə mən nə? Əlbəttə ki, bunlara uyğun tapşırıqları həll edəcəyik. Elə isə çox vaxt itirmədən elə dərsimizin zəhnə çatdıraq. Uşaqlar, bunu qeyd eləyim ki, 2014-cü 13-cü illərin e, da düzdürsə, bəli 2014-cü ilin 6-cı sinif coğrafiya kitabında bir şeydən bəhs olunurdu. Onu sizlərə çatdırmaq öncə 4 yirmə üç düyüdü. Avropoid, Mongoloid, e, Avstraloid vardı və Negroid vardı. Negroid Ekvatoriyal adında bir irq yox idi. Ekvatoriyal adında bir irq yox idi. Sadəcə artıq həmin bölgələrin ümumi alaraq neqr e, belə deyək ki neqroid e, de, belə deyək də sizlərə sadəcə bu irqi proseslər gedir hal-hazırda dünyamızda və bu irqi düşmənçiliyi aradan qaldırmaq üçün artıq onlara neqroid deyil ekvatoriyal adı ilə tanınmağa başladı və avstraloid isə artıq irqi proses kimi e, belə deyək ki irki irklikdən, yəni ikicilikdən uzaqlaşdırıldı. Yəni artıq avstraloid adına irk yoxdur. Avropoid, Ekvatoriyə və Mongoloid. Nəisə tədriz edirlər. Biz ə, sadəcə keçdaldırıq nəyə? Öyrəndiklərinizi tətbiq edim bölməsinə. Keçdalaq o ilə isəm çoxluq dirməkləyə gözləyirəm. Deməli, sual bir belədir. Cədvəli dəftərinizə çəkin. Dünyanın siyasi və əhalinin irki tərkibi xəritələrindən istifadə edərək onu tamamlayın. Baxaq. Bizdən soruşur Avropa. Irq ölkələr. Avropanın hal-hazırda irqi görürsüz də uşaqlar. Bu Avropanın irqi hansı olacaq? Narıncı rəng. Deməli, Avropanın irqi olacaq avropoid. Avropoid. Ölkələri hansını çəkək? Bəli, üstə dizin ölçüsü çəkək. Apenin yarımadasında. Apenin yarımadasında İtaliya, Pireney yarımadasında Portuqaliya, İspaniya. Fransa antiyaq Penigaradasında deyil ümumiyyətlə deyirəm. Fransa, sonra İngiltərə, e, sonra keçək Skandinaviya yarımadasında. Deməli, İsveç, e, Norveç, Finlandiya mərkəzi Avropaya gedidicə, e, deməli, mərkəzi Avropa Macaristan, Belarus, Polşa, şərq Avropa tərəfləridir. Vəssay Türkiyə, Azərbaycan, Hindistan vəsail ölkələri Ə, üzü istirəm e, Hindistan yox hey Hindistan demək olmaz çünki e, bizdən hələ Avropanı soruşuram ümumiyyətlə dedim. Yəni qısacası Avropay irqlər dedikdə Avropada irqlər həm sonracək Avropoid olacaq. Ölkələr dedikdə Fransa, İspaniya, İsveç, İsveçrə, Türkiyə, e, sonra Yunanıstan və sair və sair olan xəyəllər göstərmək olar. Asiyaya gəlirik. Asiyada deməli irqlər həm Avropoiddir, həm də Mongoloiddir həm avropoid, həm də monqoloid. Həm avropoid, həm monqol. İndi ölkələrə baxaq. Ölkələr Çin Xalq Respublikası, Hindistan, Türkiyə, Türkiyə keçəsi yarımadasına yerləşdiyimiz kimi, Azərbaycan, bildiyimiz kimi, bir hissəsi, bir hissəsi Avropadır. Ərəbistan yarımadasından götürək. Yəmən, Oman. Sonra ə, İraq, Suriya, ə, deməli, Rusiyanı özün götürək. Ə, sonra Rusiyanı, sonra Yaponiya, Şimali və Cənubi Koreyalar buraya daxildir. Bunu da beləcə bildik. Aha. Ş İndi Şimali Amerika baxırıq. Şimali Amerikada irqiələr nədir? Şimali Amerikada həm Mongoloid var, həm də Avropoid var. Yəni ekvatorial sadəcə ə, Cənub Amerikada, bir də ə, deməli Şərqi Afrika tərəflərində daha çox yayılmışdır. Daha dostu Cənub Afrika tərəflərdə yanmıştır. İndi baxırıq. Şimali Afrika, Şimali Amerikada irqlər. Deməli Mongoloiddir, Avropoiddir. E, aha, indi ölkələr. Şimali Amerikada hansıları deyəcəyik biz? Deməli, e, Meksika, Amerika Birləşmiş Ştatları, sonra Haiti, Nikaragua, e, sonra e, deməli Kanada. Bunları ölkə götürdük ve bitti. İndi keçsələr Cənub Amerika. Ya. Cənp Amerika həm negro, həm mongoloiddir, həm ekvatorialdır, həm də məs avropoiddir. 3 üç irqin içində də yaşayış var. Ölkələr, deyək ölkələr. Braziliya, Kolumbiya, Venesuela, Argentina, Çili, Paraguay, Uruqvay, Boliviya və sər ölkələr. Bunları da adına sizlərə çəkdim. Afrikaya keçdilək. Afrikada hər üç irq yenə var. Ekvatorial Ekvatoriyal bildiyimiz kimi daha çox Cənub Afrika tərəfdədir. Şimali Afrika tərəfdə. Şimali Afrika tərəfdə. E, gördüyümüz kimi daha çox avropoid, yəni bir qism Avropaya uyğun olduğu üçün avropoid irqi hökm sürməkdədir. Və əlavə olaraq nə deyək? Məs Madagaskar adasında, Madagaskar adasında monqoloid irqi daha çox məskunlaşmışdır. Yəni monqoloid Afrika data Madagaskar adasında ə, mövcuddur. İndi ə, biz deyəcəyik Afrika. Hər üç sirki var. Monqoloy, Davropoy, Ekvatoriyal. İndi isə ölkələrə keç dəlirik. Ölkələr Əlzasayir, Misir, Cənub Afrika Respublikası, Kongor Respublikası, Kongo Demokratik Respublikası, Madagaskar, sonra Botsvana, ə, sonra ə, ə, əlavə olaraq Zambiya, Nambiya, Gambiya və sər ölkələr. Bunları ötürüşümü qeyd etdik. Ən sonuncu Avstraliya gəlir. Avstraliya, gördüyünüz kimi. Avstraliya və Okeaniya da deyirlər buna bəzən. Əlbatta, materik ə, və belə bir materik kimi Avstraliya deyilir, amma keçincə bəzi hallarda Avstraliya və Okeaniya deyirlər. Bənçet tanıq bura bəzən Papoya Yeniqvineya daxil edilir, Yeni Zelandiya daxil edilir. Ə, deməli, Avstraliya özü daxil edilir. Bunlardır irqlərə gəldik desə irqlər, irqlər mongoloid və ə, avropoid cinsin irqinləndi. Mongoloid və avropoid irqindən məs Avstraliyada insanlar yaşayır. Belə dəyər izlədicilər birinci tapşırığı yekunlaşdırdıq. İndi ikinciyə baxırıq. Nə öyrəndiniz? İnsanlar xarici görünüşünə görə müxtəlif irqlərə ayrılır. Hər hansı dinə bir neçə xalqın ə, hər hansı dinə bir neçə xalqın nümayəndələri etiqə dedilirsə belə dinlər Dünya dilləri adlanır. Bir-birinə oxşar dillər məsəl dil qrupu ailəsində birləşir. E, bundan əlavə Azərbaycanlılar, türkmenlər, qaqavuzlar türk dili qrupuna daxil edilir. Deməli, birinci olacaq irq, ikinci olacaq dünya dilləri, üçüncü olacaq dil qrupu, 4-cü olacaq türk dili. Öyrəndiklərinizi yoxlayın bölməsini kitablıq cədvəli dəftərinizə çəkin. Xalqların irqi, dili və dini barədə məlumat toplayın və yazın. Qırğız Irqi mongoloiddi. Deməli, irqi mongoloiddi, danışdığı dil qırğız dili idi, dini islamdı. Almaniya irq olaraq avropoiddi, danışdığı dil alman dili idi, dini isə xristiyanındır. Mən bundan əlavə deyirəm Meksika. Meksika irq e deməli, Meksikada həm mongoloid və avropoid cinsləri mövcuddur. Danışdığı dil ispan dilidir, din isə katolik xristianlıqdır. Sonra başqa hansını deyək? Hmm, Sizlərə Deyə İspanyanı. İspanyanı demək, deyək İspaniyanı. İspaniyanı demirik, Braziliyandiyək, o tərəfdən deyirik. Braziliya olsun irqi. Deməli, Braziliyada hər üç irqi nümayəndəsi mövcuddur, yəni avropoid də var, ekvatoriyal da var və e, belə deyək ki, mongoloid də var. Irq olaraq bunlardır. Danışdığı dil məs Portuqal dilidir. E, din isə e, katolik xristianlıqdır. Keçəlirik Monqolustana. Monqolustandan ə irqi monqoloiddir, danışdığı dil, ə, danışdığı dil monqol dili də elə. onların dini isə əlbəttə ki, budizmdir. Son olaraq bir ölkədə də deyim və bununla da bitirək. Hindu hindi, Hindistan deyəcəm. Irqi Hindistanın böyük bir qismi daha çox avropoiddir, amma monqoloid irqi də mövcuddur bir ə, şimal tərəflərdə da dostu belə deyək də şimal şərq tərəflərində bir az mövcuddur. Eee Mongol Mongoloid irqinə məxsus insanlar. Danışdığı dilin dili deyini isə hinduizmdir. Əslində qalsa 1000 1000-ə yaxın din var Hindistanda. Şintoizm, eee sonra budizm, elə e, hinduizmin özü, sonra bir çox başqa dil qrup, din, din qrupuna aid Dinlər var, sər var. Belə dəyərli izləyicilər, ümidvaram ki, bəyənmiş olarsınız. Həqiqətən artıq çox maraqlı dərslidir. Mən də keyf ilə sizə bu dərsi izah elədim. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşərik. Hələlik.